Ağsunun Qiyaslı kəndində qətil hadisəsi törədilib. Yerli sakin Nərman Zahidov ailə münaqişəsi zamanı qardaşının həyat yoldaşı 19 yaşlı Zahidova Xumar Rizvan qızını kəndirlə boğaraq öldürüb. Hadisənin qısqançılıq zəminində törədildiyi bildirilir. Qadın bir il öncə ailəyə gəlin gəlib və hazırda 2 aylıq körpü övladı var. Həyat yoldaşı hərbiçidir. O hadisə zamanı evdə olmayıb, polis faktı araşdırır.